Hər kəs salamlar, Sıvan Abdullah bu günlə qarşınızdayım. Bugün sizə OZT MS-ini tanıtın edəcəm. Bu proyekt nədir, nə dedir, nə şeydir, hamısı haqqında məlumat edəcəm. Daha çox bu təzə proyektdən gəlməyinizə yorum ataraq bunu mənə bildirə bilərsiniz. Söz üçün çiçək video. Gördüyünüz gibi saytımızın ana planı şəhətdir, daha qarşı səhifatçıdır. Bura ilk öncə sənilə hansı ölkədən qayqaq diyetə gedir, onu yazırıq dostlar. Ən aşağı düşdükdə Azərbaycanı görə biləcəksiniz burada. Biraz indi məndə problem yaranacaq dostlar. Burada çox getdik. 990-da Azərbaycanı seçirik. Bura Azərbaycan seçdikdən sonra nömrəni yazırıq dostlar. Məsələn, hər öz nömrəsini yazsın. Aşağıya gedirik, parol deyir dostlar. Hər hansı bir parolu bura qoyuruq. Təbii ki, bu öz parolunuzu yaddan çıxartmayın. Əks halda pul çıxarda bilməyəcəksiniz buradan. Parolu qoyduqdan dostlar aşağı gedirəm. Bu invitation kodu demirəm. WhatsApp deyir dostlar. WhatsApp nədir? Sizin WhatsApp nömrənizdir. WhatsApp nömrəmizi qeyd edə bilərsiniz. Bura mənim WhatsApp nömrəm budur dostlar. Daxil edin WhatsApp nömrəmi buraya. Telegram deyir dostlar, Telegramı da yazıram. Daha sonra rahat bir şəkildə sənəfə tıklayacağım və buradan qeydiyyatdan keçəcəm. Success deyir dostlar, gördüyünüz kimi rahat bir şəkildə burada qeydiyyatdan keçə bildim. Save deyir, pasportumu və paramı burada yadda saxlarım. Qeydiyyatdan keçəcəm. Gördüyünüz kimi 200 dollar dostlar rahat bir giriş bonus verir. Yəni 200 dollar rahat bir şəkildə əldə edə bilərsiniz buradan. Detalları incələməsinin details bölməsində daxil olub incələyə bilərsiniz. Burada bir sertifikat və sərə hər şey haqqında məlumatlar var. İncələməyi yaddan çıxartmayın dostlar. Nə harda yerləşir, e-mail nədir, kompensiyası nədir dostlar, nədir, my devs nəyə işləyir, iOS, EOS, hansı platformlara xidmət edir? Bunları bir-bir buradan incələyə bilərsiniz. Buradan Telegram qrupları var, WhatsApp-ları var dostlar. İkisinə girib incələyə bilərsiniz. Telegram qruplarına daxil olaq qısa bir şəkildə. Telegram qruplarına daxil olaqda Defima Karin dostlar gördüyünüz kimi. Hər hansı bir sual vəzərsə, depozitlə ilgili, başqa şeylərlə ilgili sualınızı verə bilərsiniz, başqa şeylər deyə bilərsiniz, anında sizə cavablayacaqlar. Buradan çıxıram dostlar, daxil olan bunların öz UZT MS-in qrupuna. Aşağı indirəm burada digər şeylər haqqında məlumat alıram. Buradan çıxacağım dostlar, burada gördüyünüz kimi bizim balansımızın 200 DT olduğunu, nə qədər pul yatırmışıq onu görə bilərik. Buradan home bölməsindən dostlar bizim ilk öncə ana səhifəmiz görsənir. Hər hansı bir sualınızı buradan daxil ola bilər. Amma mən burada necə pul yatıracağam? Pul yatırmaq üçün receipt-ə tıklayırıq dostlar bir dəfə və buradan bizə adres verir. Bu adresi kopyalayırıq dostlar. Rahat bir şəkildə biz bura pul göndəririk. Mən də bura pul göndərim qaydacağam. Bəli dostlar, düşüncələrimə görə artıq mənim pulum bura oturmalıdır. Çünki Trust Wallet-dən rahat bir şəkildə pulu göndərdim. Biraz gecikməli ola bilər dostlar. Gecikməli olursa üzrünü sayın. Burada receipt completed bir tıklatı da girək home bölməsinə gəldim. 205 dollar gördüyünüz kimi rahat bir şəkildə hesabıma düşdü dostlar. Buradan pul çəkmə məsələ indi hamısını göstərəcəm. Pul çəkmək üçün dostlar daxil olub binasından Tron TR20-ni seçdikdən sonra adresimizi kopyalayacaq. Aşağı gedirəm withdraw bölməsinə daxil olub dostlar. Withdraw bölməsinə daxil olub dostlar. Bizə deyir ki dostlar alt limit deyə bir şey yoxdur. Gündəlik nə qədər çəkə bilərik buradan görsənir dostlar. Bizim hələlik bu gün heç çəkməyəcəyik. Provision account-a çəkə bilərik. Bunu yaxınlıqda da çəkə bilərik. Niyə? Çünki bir gün 24 saat sonra yenilənir. Burada da bizə məlumatı verib ki, bizim balansımız 24 saat sonra yeniləcək. Buna diqqətə keçirməyimizi nəzərə xahiş edirəm. Aşağı indirəm, burada nədir? Burada trading bölməsindən bizim tradelərimiz görsənəcək. Hər hansı bir tradimiz varsa daxil olub buradan rahat bir şəkildə indirə bilər. Gündəlik 3% trading olacaq dostlar. Əgər bura 100 dollar yatırma eləsəz, gündəlik 3 dollar rahat bir şəkildə qazancınız olacaq dostlar. Və bununla belə 200 dollar bu balansınıza gələcək dostlar və toplamda 300 dollar pulunuz olacaq. Yəni bunu nəzərdən keçirməyin dostlar. Aşağı indirəm, burada defi pul haqqında məlumatı verir. 24 saatlik qrafik analizimiz buradadır. Nə qədər trade eləmişik, nə eləmişik dostlar. Bu bir bulut modelizli sistemdir. Burada indi mən nəyə parçasım dostlar? Burada VIP level var dostlar. VIP level nədir? VIP level qısa bir şəkildə incəliyək. Trade bölməsindən dostlar ən çox yatırma edən insanların levelini görə bilərsiniz. Məsələn, mən VIP 1-əm dostlar. Əgər bura 5000 dollar pul yatırsam, mən VIP 2 oladım dostlar. Və VIP 2 sayəsində gündəlik 3.5 trading oladım dostlar. Və 3.5 qazanc alayadım. 3-də dostlar 50.000 dollar yatıranda isə 4%. 4-də dostlar 100.000 dollar yatıranda 5%. 500.000 dollar yatıran VIP 5 olur və o gündəlik 6% pul qazana bilir. Promotion nədir dostlar? Promotion gördüyünüz kimi burada level 1 15 dollar yatırana nələr verirlər. Hamısını bir incələ bilərsiniz. Burada level 5-li sistem var. Burada da level 1-dən 10% alır, level 2-dən 5% alır, level 2-dən 3-dən 2% alır dostlar. Bu da təbii ki kimin nə idi? Bu komanda level 1, level 2, level 3 olanlarındır. Buradan daxil olan bura dostlar, bunların trading məsələ bölməsindədir. Komanda bölməsi var dostlar. Komanda bölməsində dostlarımız dəvət edib pul qazana bilərik. Burada gördüyünüz kimi level 1, level 2 və level 3 sistemlər var. Təbii ki bayaq göstərdiyim yerə aiddir dostlar. Bunlar girib onları özünüz incələyə bilərsiniz. Burada da referral link məsələ hamısını göstərəcəm. Şərh bölməsində olduğu paylaşaraq dostlarınızı dəvət edirsiniz. Linki kopyalasınız, nə qədər çox dostunuzu dəvət edirsiniz, bir o qədər çox pul qazanırsınız. Saytın məsəl prinsipi bunu hep bağlı dostlar. Nə qədər çox dostunuzu dəvət edirsiniz, onları yatırım eləsin, sən də onların pulundan pul qazan. Yəni gündəlik 10%. Burada da aşağı gəlirəm ən çox suallar sonra profil list, notification var dostlar. Notification bölməsini aça bilərsiniz. Necə açırıq dostlar? Daxil olub burada yəni notification bölməsini ayırsanız burada sizin ən son gələn bölmələrdən haqqında ola bilərsiniz. Burada dostlar saytın 24 saat işinin admini var. Hər hansı bir sualınızı adminə yönləndirin, anında sizə cavablayacaqlar və sualınızı 100% yəni hər hansı bir sualınızın cavabını verəcəklər. Bu qədər dostlar. Məncə hər şey haqqında məlumat edim. Burada learn language seçə bilərsiniz. Hər hansı bir türk dilini seçsəz sizə anında yardım edəcək. Home bölməsinə geri qayıdıram dostlar. Bu günü bu qədər. Kanalıma abunə olmayı, videonu
ben ben. Dat öptede projekten gelmesi yorum atarak bunu verebilirim yazdığını satmayın. Ama bundan evvel bir şey göstereyim dostum. Gündelik Google'de profit olup. Çünkü bundan normal bir Google derdi. Burada her gün kodları yeni inşallah. Burada global partneri, ImTokken, Binance, Coide, Tronlink vesaire olsun. Bunlar diyor bunların global partnerlerdi. Ama bu yalan dostum. Bunu ben doğru doğru diyeyim yalandı. Ben burada yatım tövbesi veririm. Sadece informatik hareketli video çektim. Her hansı bir sual varsa daxil olup saytın adminlerine yazabilirsiniz. Ona cevaplar varsa mənimle soruşabilirsiniz dostlar. Gelecek video görüşünde sağ olun, selamet günün özgürlük bakın. Sağ olun. Messi's DeFi platform. Control has virtual of stable income Messi's. Think global user for their seaboard of Messi's register to get 200 USDT. It can be activated after the invest in Rushage. Considering the investment needs of global users, the minimum invest is 2 USDT. To participate and the daily rate of renter is a minimum of 3% and the maximum of 6%.